El-Layl Gece Suresi Mekkeden nazil Olmuştur 21 Ayadır Bismillahirrahmanirrahim Bağışlayan ve Mehriban Allah'ın Adıyla Ve'l-Layl Andolsun her yeri zülmete bürümeyde olan geceye. Andolsun zilvelenmeyde olan gündüze. Ve Andolsun erkeği ve dişini, Adem'i ve Havvan'ı, Her bir canlının erkeğini, Dişisini ve her bir bitkinin erkeğini ve dişisini yaradana ki, İnne sa'yakum Hakikaten sizin sey ve çalışmanız olduğuca muhtelifdir. Bəzən bəxşiş, təqva və təsdiq üçün, bəzən isə xəsislik, özünü Allah'a möhtac bilməmək və təkseb üçün çalışırsınız. Əmmə kim öz malından və var-yoxundan Allah yolunda bəxş etsə, Ve takvali olsa, ve Allah'ın vadlerini testi getse, biz onu tezliyle asan olan yola, iman ve itaata hazır yarık. Elə bir ruh yüksəlişi verərik ki, təqva yolunu getmək onun üçün rahat olar. Əmmə kim xəsisli yetsə və özünü Allaha və onun yardımına möhtac olmadığını sansa, وَكَذَّبَ بِالْحُسْنَا Və ilahi vədləri təksib etsə فَسَنُ يَسِّرُهُ Tezli ilə onu çetin bir yola hazırlayarıq. Elə bir əhval ruhiye vererek ki, təqva yolunu getmək ona çetin olar. وَمَا يُغْنِي عَنْهُ مَالُهُ إِذَا تَرَدَّى وَبَدْبَخْلَيْ عُشْرُمًا يَا قَبْرِ قُيُوسُنَا يَا جَهَنَّمِ الدِّبِنَةِ دُشَجَاءِ الزَّمَانِ مَالُ دَوْلَتِنİN ONA HİÇ BİR FAYDASI OLMAMAYACAK İN Şübhəsiz insanları din hökmlərinə, dünyada peyğəmbərin göstərişlərinə və sağlam ağla uyğun yaşamğa hidayət etmək bizim öhdəmizədir. Və inna ləna lə-əxirətu və l-əulə. Və şübhəsiz axirət də, dünya da İlk yaradılan âlem ve yok olduğundan sonra yeniden gaytarılan âlem bize məxsusdur ve bizim irademize tabiydi. Bilheliyle ben sizi şöylelenen oddan çekindirdim. لَا إلا Oraya yalnız en azgın kafir girer ve yanar. O kez dünyada kafir oldu. də peyğəmbərlərin dəvətini təkzib etdi və ondan üç çevirdi. O sən yujennuğul atqa Tezliklə ən təqvalı şəxslər ondan uzaqlaşdırılacaq, necat tapacaq. Amma ən təqvalı olmayanlar, bir də ən bədbəxt olmayan şəxslər, yəni pasiklər də ondan uzaqlaşdırılar. Ora yalnız ən bədbəxş şəxslər daxil olar. Allazi timanun yetzeka O kəs ki, paçlanmaq və ruhunun kamala yetməsi üçün öz malını Allah yolunda verir. وَمَا لِيَ أَحَدٌ عِندَهُ مِن نِّعْمَةٍ أَنْتَ جَزَاءُ بويunun boynunda heç kəsin neməti və minnəti də yoxdur ki, bu onun mükafatı olsun. إِلَّا ابْتِغَاءَ وَجْهِ رَبِّكَ behi al-a'la qo ancak özünün ən uca olan Rəbbinin razılığını qazanmaq üçün belə edər. Wa lan saufa yirḍa Və əlbəttə o, tezliklə axirətdə Haqqın sonsuz lütfləri ilə razı olacaqdır.